Ve bugün olan sonuncu şergimizi size təqdim edirik. Musiqisi Ağabacı Rızaevaya, sözleri ise Zeynal Cabbarzadıya ait olan Ey Pəri adlı nəğmədən söhbət gelir. Ağabacı Rızaeva Azərbaycanın ilk qadın bəstəkarlarından idi. Dahi Üzeyir Bey Hacıbəylinin tələbəsiydi. Ve bildirmek istedim ki, vaxtıyla o təhsil alarken kardeşi əskerlikdən ona bir şehir gönderir. Vətənpərvərlik mövzusunda olan şehir idi. Ve Ağabacı Rızaeva cəhd göstərir bir nəğmə yazır. Ama Üzeyir Bey'e təqdim etməkdən utanırdı, çekinirdi. Ve onunla birlikte oxuyan Hacı Xan Məmmədov onu göstərir. Hacı Xan Məmmədov Üzeyir Bey'e deyir ki, Ağabacı bir mahnı yazıb, zəhmət olmasa dinləyərdiniz. Ve Üzeyir Bey qulaq asır, çok hoşuna gelir. Deyir, kim deyir ki, qadından bəstəkar olmaz. Ve bundan sonra demək olar mütəmadi olarak Ağabacı Rızaeva Üzeyir Bey'e öz yazdığı əsərləri göstərirdi. Həmin mahnıları Gülağa Məmmədov, Məmməd Salmanov kimi sənətkarlarımız ifa edərdi. Ağabacı xanım isə tarda çalar və orkestrdə özü dirijorluq edərdi. Ağabacı Rızaeva yaradıcılığı boyu romans janrına xüsusi diqqət göstərərdi. Özü də həmin romansları o muğam üzərində yazardı. Ümumilikdə 300 əsərin müəllifi idi Ağabacı xanım. 55 romans yazmışdı. Və haqqında bəhs etdiyimiz Ey Pəri şərqisini isə ilk dəfə 1942-ci ildə Şövkət Ələkbərova ifa edir. Ardınca isə Töfə Əliyeva, Kazman İsmailova da bu şərqiyə müraciət edirlər. Amma nədənsə bir qədər sonra bu gözəl mahnı radio dalğalarında səslənmədi. Və biraz unuduldu. Bir müddət sonra isə bu mahnının sədası İrandan gəldi. Cənubu Azərbaycan xalq mahnısı adı ilə bir xanım müğənni bu mahnını ifa edir. Daha sonralar isə bizimkilər məcbur olurlar ki, bu gözəl mahnını yenidən səsləndirsinlər. Və hal-hazırda verişimizin sonunda bu gözəl şərqini Ey Pəri adlı nəğməni biz Tükazban İsmailovanın ifasında sizə təqdim edirik. Gələn görüşlərə qədər hələ bir. İnan, naleden güzel, şarkı.
Hayır Zeynalı Nadem Gözel. Eş hayır Zeynalı Nadem Gözel. Gel bir yet oydu. Bu güzel duyuralım.